Manav qardaşıma çox pis oldum. O qədər gözəl mərd insandır ki, hər zaman o yıxılanın yanında olub. Mən də özümə borc bilirəm ki, ona dəstək olum. Allaha şükür, ölüm itim yoxdur. Allah canını sağ eləsin. Bu sözləri əməkdar artist Mətanət İskəndərli sosial şəbəkədə yazıb. Sənətçi ötən gün həbs edilən Manav Ağayevlə bağlı paylaşım edib. İnsanın başına hər iş gələ bilər. Manav qardaşımızın indiyə qədər pis hərəkətini görməmişik. Kasıblıqla, qaçqınlıqla gəlib bu yerlərə çıxıb. Hər zaman elinə, obasına canı yanıb. Xeyriyyətçilik edib, hər zaman qanunlarımıza, dövlətimizə hörmət edən insan olub. Düzdür, qanun hamı üçün qanundur. Heç kimin ixtiyarı yoxdur qanunları poza. İnşallah anlaşılmazlıq bir an öncə həll olunar. Allah kömək olsun qardaşımıza, Allah qapısını açsın.